Hazır ona deyim. Əzmərim, necə oldu məhkəmə? Məhkəmə prosesi 4-cü səfər günləri baxış keçirilirdi. Bakı Apellyasiya Məhkəməsində şərti məhkumluğun aradan qaldırılması ilə bağlı bildiyiniz kimi mən məhkəməyə müraciət eləmişəm. Və artıq şərti məhkumluq verilmiş olan 3 il müddətin 2 ilə qədər 1 il 11 aya artıq geridə qalıbdır. Məhkəmə prosesləri isə hələ də təxirə salınaraq qeyri-müəyyən bir formada davam edir. Məhkəmələrin vaxtı müəyyənləşir. 4-cü səfərdə Bakı Apellyasiya Məhkəməsində baxış oldu. Amma hələ bu dəfə də təxirə salındı. Bu nə deyirlər, nə səbəb gətirirlər? Hakim indi təxirə salınma səbəbini göstərir ki, icra və probasiya şöbəsinin nümayəndəsi gəlib iştirak eləməyibdi. Yəni, 4 dəfə məhkəmə prosesi keçirilibdi. Niyə nə qədər bu adam gəlib iştirak eləməyirdi və o adam gəlib iştirak eləmədiyinə görə məhkəmə prosesimiz təxirə düşmüş olur. Vəkildən də soruşa bilərik. Gəlməməyinə səbəb nə? Gəlməyənə səbəb göstərilməyibdi, məlumat verilib, məhkəmə deyir məlumat verilibdi, amma gəlməyibdi adam. Adamın gəlməməyinin yəni bir əhəmiyyətli nədəni yoxdur, sadəcə saya salmır və yaxud gəlmir. Ola bilsin ki, mənim təxminlərim ona gətirib çıxardır ki, bunlar iştirak eləmək istəmirlər və prosesi uzatmaqda özləri məqsəd yönlü şəkildə maraqlıdırlar. Necə ki, Nəsimi rayon məhkəməsində 4 dəfə iclas, məhkəmə iclasları təxirə düşdü, 4 dəfədən sonra baxıldı və imtina verildi. Bu zamanın uzadılması, süründürməçilik, bürokratik rejim. Bu sistem olaraq bu formadadır və süründürməçilik davam eləməkdədir də göz önündədir hər bir şey. Yəni məhkəmə deyil, bunlar tamaşadırlar zaten. Bu formada məhkəmə mi olur? Aydındır. Vəkildən də siz hüquqi cəhətdən necə düşünürsünüz? Mən hesab eləyirəm ki, etiraf elədi, hakim özü etiraf elədi ki, İcra və Probasiya Şöbəsinin əməkdaşının verdiyi rəyə əsasında verilmiş ərzə təmin edilməyib məhkumluğun götürülməsi və ona görə də onun verdiyi rəydə ziddiyyətlər var və o ziddiyyətləri də aydınlaşdırmaq üçün İcra və Probasiya Şöbəsinin əməkdaşı iştirak eləməlidir. Amma indiyə kimi 4 ondan sonra hakim bu halları araşdırmalıydı, əvvəldən dəvət eləməliydi. Əgər gəlmsə, xüsusi qərar çıxardıb, məcburiyyət qeydiyyatdan keçib, ondan başqa bildirir ki, hər hansı bir qanun pozuntusuna yol deməyib bu müddət ərzində. Sonra yazır ki, törətdiyi cinayətdə səmimi peşmançılıq çəkməyi hiss olunur. Yəni, necə hiss olunmalıdır ki? Vallahi indi onun hiss olunmur, onlar ayıb deməlidir. Mənim üçün də maraqlıdır. Əz Zorucuğun ümumiyyətlə bu hərəkətlərində qanuna zidd nəsə bir, o müddət verdikləri müddətdə bir şey hiss olunur? Xeyr. Vaxtında icra və probasiya şöbəsi bu müddət ərzində hər hansı bir inzibati və ya cinayət məsuliyyətinə cəlb olunmuyor. Hər hansı bir qanun pozuntusu eləmir. Belə olan halda yəni onların verdiyi rəy özü absurd bir rəydir. Yuxarıdakı fikirləri ilə rəyin nəticə hissəsində gələn nəticə hissəsində, təsvir hissəsində sadalanan farklarla nəticə hissəsindəki göstərirlər ki, bu onu biz məqbul saymırıq məhkumluğun götürməsi. Bu antagonist fikirlərdir və bir-birinin təksimi. Ümumiyyətlə, cəmiyyətdə belə bir fikir var ki, Əz Zorucuğun həbsi də sifarişli idi və bu gün də onun bu cür məhkəmələrdə proseslərin uzadılması da sifarişlə həyata keçirilir. Siz necə qiymətləndirirsiniz? Biz hüquqşünas kimi vəkil olaraq qanunlara əsaslandırıq, çıxartdıq, qanun qüvvəyə minmiş qərarlara, hökmlərə əsaslandırıq. Ali məhkəmə bir maddə üzrə bəraət verdi. Əz Zorucuğ da əvvəldən həbsinin siyasi xarakter daşıdığını bilmişdi. Bəli, mənim həbsim, mən onu siyasi xarakter daşımışdı. Amma bunun haqqında qanunu qüvvəyə minmiş qərar var, Ali Məhkəmənin qərarı var. Ali Məhkəmə bir maddə üzrə bəraət verir. Ardasa Əz Zorucuğun dediyi fikirləri bir daha dəstəklər. Yəni, rəsmi olaraq özləri iki maddə ilə itham edib. Sonra bir maddənin götürülməsi, yəni 50% bəraət veribdilər. Siyasi sifarişin olmasını göstəricidir. Siyasi sifarişlə ölkədə bu vəziyyət indiyə nə qədər gətirilib, yaradılır. Mətbuatın başına bu oyun açılırdı və bu sistem hələ də davam eləyərək mətbuatı məhv eləməkdə yəni istiqamət odur, başqa bir şeydə mənim gözlədiyim, təxminim yoxdur. Ancaq mətbuat əzilsin, məhv olsun, sıradan çıxardılsındır. Yəni,
azad sözü deyən, kimsənin tabiçiliyində olmayan insansa, bunu əzmək lazımdır, bunu tapdalamaq lazımdır, bunu məhv eləmək lazımdır. Bütün hər bir şey bunu göstərir. Ümumiyyətlə, bu prosesin gedişatına baxanda belə bir təəssürat yaranır ki, bunun nəticəsi artıq bəllidir. Siz necə düşünürsünüz? Tamaşaları bilmək olmur da. Yəni, məhkəmə olsaydı biz təxminlərimiz olardı ya, məhkəmə bu formadır. Biz buna məhkəmə demirik ki, mən buna şəxsən tamaşa deyirəm. Aydındır. Məhkəmə növbəti hansı günü keçirildi? Ayın 4-dür. Fevralın 4-dür. 2020-ci saat 10:15-də. Çox sağ ol.